Salam, mən Gülyəm Yəxrəf, sizi müddət kanalıma hoş gəlmişsiniz. İndi deyəcəksiniz ki, bura haradır? Bura mənim keçmiş iş yerimdir. Xiyar parniki. Əkin, biçin, torpaq işləri, opşim, bilərsiniz. İndi mən ikinci uşağa görə evdə otururdum. Ayda uşaq pulu alırdım hər ay. İndi isə istədim, 2 yaş olubdu qızımın. İstədim ki, işimə qayıdım. İndi bugün gəlmişəm. Amma hələ müdür gəlməyibdi. Danışacağım, əgər məni işə götürsələr, işimə qayıdacağım, işləyəcəm. Narahat olmayın, YouTube-u da tərk etmirəm. Öz kanalımla da məşğul olacağım, evimlə, ailəmlə, bir də işimlə. Opşim, Allahın köməkliyindən hamısını çatdıraram. Bura gördüyünüz kimi bufetdir, yəni abed eləməkdən ötürüdür. Burada işçilər abed vaxtı gələndə yemək yerlər. Belə, yəni. Bura isə iş yerimin razdivalkasıdır. Belə, yəni. Dağlıq. Bura bizim iş yerimiz. Belə, yəni. Düzü örgəşmişəm. Nə qədər çətin iş olsa da, çünki torpaq işdir da, biraz çətin olur, səbir lazımdır ona. Amma darıxdırıcı iş deyil, çox maraqlı işdir. Çünki kompaniya yaxşıdır, işçilər yaxşıdır. Hər millətdən var. Canım sizə desin, özbəklər, dağıstanlılar, qaraçaylar, abəzinlər və s. Bir dənə mənəm, azərbaycanlı. Yəni, bu iş yerinin yiyəsi, yəni, kim buranı işlədir? Azərbaycanlılardır, öz millətimiz. Belə, yəni, yerlərdir parniklər. Yaşıllıq. İçərisi çox istidir. Qışda yaxşıdır ki, çöldə donarkən gedirsən. İçəridə isinirsən. Belə, yəni. Göstərim sizə. Təzə əkiblər hələ gəkəlməyibdir. Budur, bura mənim iş yerim. Mən burada işləmişəm. Bura mənim yerim idi. Luba! Ты где находишься? Бахам. Бахам, бахам, бахам. Я не беля. Привет! Aziz izləyicilər, budur mənim bugün ilk iş günümdür. Gördüyünüz kimi mən xiyar parnikindəyəm. Buranı mənə verdilər, demək olar ki, çox 4 sot demək olar ki, 4 parnikdir. 4 parnikdir mənə veriblər. Sizə göstərim, hələ xiyarlar balacadır, yekəlməyibdir. Bu ondan ötəridir ki, bunu asırıq ki, mikropu cücülər zədə öldürsün. Çiçəkləyib. Hə, gördüyünüz ki, mən işə davam edirəm, işləyirəm. Bu mənim arabam. Yəni, işimlə tanış edeyim sizi. Karubqanı qoyuruq demək olar ki. Və görürsünüzsə, yetərincə yekəliblər. İndi göstərəcəm mən necə edirəm. Qoy birini göstərim. Görürsünüz, burada uzanıb çubuqlar. Bunları qırırıq. Təmizləyirik. Bura yığıram. Və əgər çox uzanıbsa, bura kimi artıq çatıbdır. Ondan sonra da başlayırıq belə burmağa. Belə.
Belə-belə bir-bir bütün elə bir xiyarları, rastlinyaları qulluğunda dururuq demək olar ki. Üzü bu tərəfə olmalıdır bütün xiyarların. Hələ xiyarlar balacadır, ona görə də biz hələ yığmırıq. Heyf, çox istərdim sizə ilk başdan göstərim. Yəni, necə əkirlər xiyarı, necə belə böyüdürlər. Amma təəssüf ki, mən gec gəldim işə. Əkən vaxtlarında gələnmədim, demək olar ki. Hələ yəni. Amma bir 3 aydan sonra elə bil ki, bunlar köhnələcək, saralacaqlar. Bunları qıracaq, tullayacaq. Ondan sonra yenisini əkəcək. Onda da ki, Allahın köməkliyi ilə əgər kanalımda hələ ki mövcud olsanız, çıxmasanız, baxarsınız. Görürsünüz, torpaq deyil, belə bir şeydir, bura əkirik. Diblərini də təmizləyirik. İşini belə sarı yarpaqları ki özü ilə başqalarını da başqa yarpaqları da şey eləməsin, təsir eləməsin. Belə yəni. Qızlar, artıq saat demək olar ki 5-dir. Mən işdən çıxmışam. İndi isə piyada gedirəm evimizə. Günah mənimdir. Çünki gecikdim avtobusun vaxtına, saat 4-də məni avtobus işçiləri götürür. Mən 4-də orada ola bilmədim, işim çox idi. Başımı işdən bugün qaldıra bilmirdim. Ona görə gecikdim. İnanırsınız, qızlar, səhərdə də gecikmişdim avtobusa, qaydanda da. Nəsə bu ilk iş günüm mənə düşmədi, nəsə istədiyim kimi olmadı. Səhər-səhər bizi avtobus götürür. Daha doğrusu məni, bir də iki dənə xanımı götürür evimizin astanofkasından, haradasa saat 6-da götürür. Hə, deməli, mən 5-də durmalıyam ki, 6-da səhər-səhər, yəni ağacın altında durum ki, avtobus gəlsin, götürsün bizi. Bizim də şofer, elə şoferdir ki, kim gecikdirsə gözləmir, istəyir, nə olur olsun. Yəni, çox belə dəqiqliyimlə işləyir də. 4-də avtobusdursa, deməli, avtobusdur. Kim çatar-çatar çatmaz da ki, arxasına baxmadan çıxıb gedir. Hə, belə bugünümüzdə Allahın köməkliyinlə başa vururam. Vurdum birinci iş günümü. İndi isə evə gedirəm. Evdə də yəqin ki, yemək yiyərəm. Acından ölürəm. Abeddə də elə də çox oturmadım ki, işim çox idi. Bir də baxaram, evdə nə iş görüləsdir. Görərəm. Yəqin ki, evində uçuq mu çoxdur, bəlkə də Rusalina evi üstünə başına çevirirdi. Hə, belə qızlar, ofşim, evdə görüşərik. Budur, artıq mən evə gəldim. Bugün işimə getmişdim, köhnə işimə. Artıq gəldim evə. İndi isə Rusalinanın yay paltarları var. Gördüyünüz kimi qiyinibdir. İstədim, baxım, görüm, gələn əyninə gəlirmi, ya balacadımı, ya yekədir. Ona görə də bugün biraz Rusalina bizə moda göstərəcək. İndi bunu giyindirmişəm. Hələ yekədir bu don. Qızım, xoşuna gəlir, özünü göstər indi. Ay bacılar, ay xalalar, özünü göstər indi Rusalina. Hə, qızı? Mən bax, görüm. Gəl bacın yanına. Az yaxşı, özünü göstərmə.